Sədərək rayonunda isə məşğulluq proqramına cəlb edilən sakinlərlə maarifləndirici görüş olub. Görüş Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi, Dövlət Baytarlıq Xidməti və Dövlət Baş Sığorta Agentliyinin əməkdaşlarının iştirakı ilə 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramına uyğun olaraq keçirilib. Sakinlərə verilən aktivlərdən təyinatına uyğun istifadə edilməsi, iri və xırda buynuzlu heyvanların saxlanılması, yetişdirilməsi və istifadə olunmasının təşkili, onlar arasında xəstəliklərə qarşı peyvəndləmə tədbirlərinin aparılması barədə ətraflı məlumat verilib. Sığorta obyekti ilə bağlı itkilərin və ya zərərlərin yaranmasına səbəb ola biləcək hadisələrin baş verməsi ehtimalı, həmçinin bu ehtimala qarşı sığortaçının üzərinə götürdüyü öhdəliklərə diqqət çəkilib, tədbir iştirakçılarını maraqlandıran suallar cavablandırılıb. Daha sonra müvafiq təşkilatların əməkdaşları Sədərək rayon ərazisində qurulan təsərrüfatlara baş çəkib, sakinlərə zəruri tövsiyələr veriblər. Qeyd edək ki, 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası, əhalinin məşğulluğu ...nın təmin edilməsi istiqamətində sosial layihələrinin icrasına əlverişli zəmin yaradıb. Dövlət proqramının icrası çərçivəsində Muxtar Respublikada sosial qayğıya ehtiyacı olan ailələrin aktiv əməyə cəlb edilməsi, özünü məşğulluğunun təmin olunması diqqət mərkəzində saxlanılır. Bu baxımdan özünü məşğulluq proqramı sosial qayğıya ehtiyacı olan şəxslərin ailə təsərrüfatlarını qurmalarına, əmək potensialları çərçivəsində gəlirlərini artırmalarına, həmçinin kiçik və orta sahibkarlığın inkişafına xidmət edir. Mədinə Rəhimli, Hidayət Seyidov, xəbərlər.